Bismillahirrahmanirrahim. Qurani ailə. Keçən bəhsimizdə kişilərin ailədəki vəzifələri haqqında söhbət açdıq. Qeyd etdik ki, kişinin ailədə 3 əsas vəzifəsi var və bunlardan birincisi ailəni iqtisadi cəhətdən təmin etməkdir. Kişinin ailə qurması evlənməsi onun ailəni iqtisadi cəhtdən təmin etmək vəzifəsini qəbul etməsi anlamındadır. Yəni hər bir kişi ailə qurarkən, evlənərkən bu məsələni anlamalıdır və anlayır ki, həmin bu ailəni iqtisadi cəhtdən mən təmin etməliyəm. Yaxşı olar ki, hər bir şəxs ailə qurmamışdan öncə bu haqqda düşünsün. Bəzən Ailə quran şəxslər özləri öz gələcək həyatlarını iqtisadi cəhətdən riska atırlar. Dəbdəbəli nişan və təmtəraqlı toy mərasimlərini buna misal göstərmək olar. İnsanlar başqa şəxslərlə ayaqlaşmaq üçün və yaxud başqalarından lazımsız utanımaq ucbatından külli miqdarda borca altına girir, kredit götürürlər və gələcək əilə həyatlarını çətinləşdirirlər. Pul, mal, dövlət, xonçaların çoxluğu, bərbəzəyli olması, nişana, toyə gələnlərin bəhbəh deməsinin heç biri bizim xoşbəxt ailəyə sahib olacağımıza zəmanət vermir. Üzərinə küllü miqdarda borc yığıb ailə həyatına başlayarkən ilkin illərdə çətinliklə üzləşmək Stress keçirməklə yaşamaq, maddi baxımdan sıxıntı keçirmək, krediti və ya xod borcumu nə vaxt bağlayacağam deyə daimi narahat olmaq evliliyin şirinliyini məhv edir. Hər iki tərəf, istər qadın və istər kişi bunu anlamalıdır və bir-birindən yersiz maddi arzularını yerinə yetirməyə tələb etməməlidir. Ailə xoşbəxtliyi sədaqət Səmimiyyət, xeyirxahlıq üzərində qurulur və belə ailədə yaşamaq daha ləzzətli olur. Belə ailənin mühiti psixoloji cəhətdən daha aram olur. Kişi öz ailəsini əqlə və məntiqə uyğun cəhətdən təmin etməlidir. Yəni öz ailəsinin rifahını əqli cəhətdən və məntiqi cəhətdən təmin etmək üçün çalışmalıdır ailəsinin maddi durumu üçün vəzifələnib. Bu mə məsələdə kişi ailəsinə minnət qoymamalıdır. Yəni mən daha çox işləyirəm, sən evdə oturmusan kimi məsələlər ailədə yol verilməzdir. Bu mövzular əsla açılmamalıdır. Bu mövzular haqqında əsla düşünülməməlidir. Hər iki şəxsin istər qadın və istər kişi Hər öz xilqətinə uyğun, özünə məxsus zəhmətləri, məsuliyyətləri, öhdəlikləri var. Heç biri o birisinə minnət qoymamalıdır. Həqiqətdə həm kişi və həm qadın ailədə, ailə üçün zəhmət çəkirlər, əziyyət çəkirlər. Heç biri o birisinin zəhmətini yerə vurmamalıdır. Əksinə, bir-birinin çəkdikləri zəhmətləri görməlidirlər. Bu zəhmətlərin müqabilində bir-birinə təşəkkür eləmələrlər, bir-birinin qədrini bilməlidirlər. Ailədə qarşı tərəfin zəhmətini görmək, ona təşəkkür etmək və onun qədrini bilmək ən mühüm məsələlərdəndir. Ailənin sütununu qoruyan məsələlərdəndir. Bu vaxta biz düşünməliyik, bu mövzuda biz qəflətə düşməməliyik. Qeyd etdik ki, irki mərhələdə ki öz ailəsinin iqtisadi durumunu təmin etməlidir. Sonrakı mərhələdə əgər kişinin imkanı və şəraiti əlverişli olarsa, ailəsinin rifahını iqtisadi cəhətdən bir az da artırmaq üçün çalışmalıdır. Dini mətnlərdə buna rast gəlinir. Yəni dini mətnlərdə qeyd olunur ki, mömin bir şəxs, ailə başçısı əgər durumunu iqtisadi cəhətdən yaxşı olarsa, Ruzisi geniş olarsa, öz ailəsinə iqtisadi cəhətdən də genişlik bəxş edir. Amma ruzisi az olarsa, durumu o qədər də yaxşı olmasa, durumuna uyğun öz ailəsi ilə rəftar edir. İstər maddi cəhətdən sıxıntıda olan zaman durumuna uyğun rəftar edir, istər maddi cəhətdən sıxıntıda olmayan zaman, yəni geniş imkanlara malik olan zaman da durumuna uyğun rəftar eləməlidir. Əlbəttə, qadınlar da öz növbəsində kişilərdən onların maddi cəhətdən imkanları çatmayacaqları şeyi tələb etməməlidirlər. Yoxsa da kişilərin ailə başçısının zəhmətlə qazandığını yersiz və lazımsız yerlərə xərcləməmələdilər. Zəhmətlə qazandığı şey qorunmalıdır, onun qeydinə qalınmalıdır və lazimi, mənntiqi yerlərdə istifadə olunmalıdır. Çinin ailəsini iqtisadi cəhətdən təmin etmək məsələsinə dini mətnlərdə də rast gəlinir. Həzrəti Əli əleyhissəlamdan -əl olan bir hədisdə buyurulur: Hər kişi öz ailəsinin məsuliyyətini daşıyır. Həzrəti Peyğəmbərdən olan bir hədisdə buyurulur ki, Allah təala məsuliyyəti olan şəxslərin hamısından öz məsuliyyətləri haqqında soruşacaq. Yəni öz məsuliyyətlərində bu şəxslər necə davrandılar? Məsuliyyətlərində yaxşı davrandılar, məsuliyyətlərində pis davrandılar. Hətta kişidən də öz ailəsinin məsuliyyəti haqqında soruşacaqdır. Həzrət Peyğəmbərdən olan başqa bir hədisdə buyurulur ki, kişi ailəsinin məsuliyyətini daşıyır. Hər bir məsul şəxs ona tabe olanlara qarşı da məsuliyyət daşıyır. Qadın da öz həyat yoldaşının malına qarşı məsuliyyət daşıyır. Ailənin iqtisadi həyatında diqqət olması ən önəmli məsələlərdən biri xərcləmə məsələsində, qidalanmaq məsələsində, iqtisadi məsələdə orta yolu tutmaqdır. Yəni nə israfçılıq və nə rassisliyə yol verilməməlidir. Furqan surəsinin 67-ci ayəsində buyurulur: "O kəslər ki, Allah yolunda xərcləyən zaman nə israf edərək həddi aşar, nə də simiclik göstərərək həddən aşağı enərlər. Onların əməli bu iki yolun arasında orta həddə və ədalətə riayət etmək olar. Yəni onların işi orta hədd və ədalətdə olar. Əlbəttə bunu da nəzərə almaq gərəkdir ki, qadın hətta mal dövlətə sahib olmuş olsa belə yenə də ona ailə quran kişi həmin qadının iqtisadi cəhətdən həyatını təmin etməlidir.